bir də başdan yadımıza salaq, təkrar bir də gedək ki, ilişik irsiyyət nə oldu? Dedik ki, ilişikli irsiyyət Morgan tərəfindən elmə gətirildi. Morgan drozofil milçəyini götürdü. Onun üzərində Mendelin apardığı təcrübələr aparmaq istədi. Niyə drozofil burada yazılıbdı, niyə drozofil götürdüyünü. Eynən təcrübələri təkrarlamaq istədi. Hansı təcrübəni? Analiz edici çarpazlaşmanı təkrarlamaq istədi milçəkdə və o Morgan, Mendel kimi faizləri 25-25-25-25% gözləyirdi, amma fenotipcə formalar eyni alındı, amma faiz etibarilə fərqlilik alındı və bunun səbəbi də ilişikli irsiyyət oldu. İlişikli irsiyyət nə oldu? Morganın götürdüyü əlamətlər bir xromosom üzərindəymiş səndimə. Deyim ki, Morganın bəxtsizliyi mi deyim, bəxtliliyi mi deyim? Çünki bəxti deyim ki, onun hesabına o ilişikli irsiyyət nəzəriyyəsini kəşf elədi. Nobel mükafatı oldu. Amma Mendelin götürdüyü əlamətlər isə ayrı-ayrı homoloji xromosomlarda yerləşmişdi. Onlar arasında Krasin-Gover konjugasiya getsə də heç bir yeni əlamət meydana çıxmırdı. Çünki burada qeyd kimi sərbəst paylanırdı. Amma burada isə sərbəst paylanma olmadı. Yəni, tutaq ki, ilişikli irsiyyətə aid məsələ həllərində bizdə. Deyir ki, tutaq ki, genlər ilişiklidir deyən kimi, sözü götürən kimi götürüb biz belə 2 dənə çubuq çəkirik xromosom və onlar üzərində geni yazmış oluruq. Bizə desin ki, bu gen neçə qamet verir? Bu gen bizə 2 qamet verir. Hansı qametlərdir? A, B, C qametidir. Bu isə bizə verir kiçik A, kiçik B, kiçik C 2 qamet verir. Amma normalda biz bunu Mendel'e görə yazsaydıq, bu bizə neçə qamet verərdi? Heterozigotların sayı qədər 2 üstü 3 qədər, yəni 8 dənə qamet verərdi. Fikir verdiniz? Yəni ilişikli olanda da belə qametlərin sayında, əmələ gələn qametlərin sayında fərq oldu. Bir də uşaqların biraz çətinlik çəkdiyi o olur ki, tutaq ki, məsəl üçün deyir ki, sanki elə bilirlər ki, ilişikli irsiyyətdə böyük hərflər bir tərəfdə yazılmalıdır, kiçik hərflər bir tərəfdə. Xeyr. Tutaq ki, məsəl üçün mənə versin, belə bir fərq versin. Böyük C, kiçik C, böyük D, böyük D. Düzdürmü? Belə fərq verəndə, onda mən birinci yerdə duranları, bu olsun kiçik A olsun. Bax, bu olsun kiçik A. Kiçik A. Birinci yerdə duranları birinci qametin üzərində yazıram. A, B, məsələn, birinci yerdə duranları A, B, C, D. İkinci yerdə duranları isə ikinci qametin üzərinə yazıram. Kiçik A, kiçik B, kiçik C, böyük D. Yəni, bu da yenə də bizə fərqi yoxdur. İlişikli genlər qrupunu bizə göstərmiş olur.